Qarşılaşan nazirlərin Moskvada keçirdiyi üçtərəfli görüşdə imzalanan atəşkəs rejiminə Azərbaycan tərəfi tam şəkildə riayət edir. Lakin Ermənistan silahlı qüvvələri öz cinayətkar və qeyri-insani əməllərindən əl çəkə bilmir. Hazırda biz indi olduğumuz həmin bu ərazidə də Ermənistan silahlı qüvvələri tərəfindən atılan 9M528 Smer raketinin yaratdığı krateri siz müşahidə edirsiniz. Ə, ərazidə çox sayda həmin raketdən qalan qırıntılar var. Yəqin ki, operatorumuz bunu sizə göstərə bilər. Onu qeyd etdim ki, e, Ermənistan silahlı qüvvələri nəinki həmin bu istiqamətdə, hazırda bir çox istiqamətdə Ağdam, Ağcaqəbədi, Tərtər, Goranboy istiqamətlərində atəşkəs rejimini çobut şəkildə pozur. Azərbaycan silahlı qüvvələri də həmin mövqelərə adekvat zərbə endirəyə endirərək e, düşmənin bütün mövqelərini susdurubdur. Hətta bizdə olan məlumatlara görə Azərbaycan silahlı qüvvələri düşmənin 3 ədəd Grad, 1 ədəd ZERKA, 1 ədəd Shilka və daha 2 ədəd Zenit və belə deyək, Qalbitsa topunu məhv edibdi. Bundan əlavə 3 ədəd Puasını və çoxlu sayda canlı qüvvəsini məhv edibdi. Hazırda bu vaxta olan, qədər əldə etdiyimiz son məlumatlar bunlardır. Yəqin olaraq onu deyə bilərəm ki, bir çox istiqamətlərdə hələ də atəşkəs rejimi pozulur. Azərbaycan silahlı qüvvələri mövqelərini tam şəkildə bəlkədibdi və hər hansı narahatlığa və panikiyə ehtiyac yoxdur. Daha təfərrüatlı məlumatları sizə ötürməyə çalışacağıq. Hələliksə bu qədər. Babə Hüseyn Alseyimurquliyev Sibisi